Haber verdiğimiz kimi bugün Füzuli rayonunun nəzarət postlarından kənar qanunsuz yollarla rayonun işğaldan azad edilmiş Aşağı Əbdürrəhmanlı kəndi istiqamətində piyada hərəkət edərkən minalanmış ərazidə piyada əleyhinə minaya düşərək iki nəfər ağır bədən xəsarətləri alıb. Onlardan biri həyatını itirib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaidov məlumat verib. Onun sözlərinə görə polis və daxili qoşunların əməkdaşları öz həyatlarını təhlükəyə ataraq hər tərəfi minalanmış əraziyə daxil olub. Həmin iki vətəndaşın minaya düşdüyü əraziyə gediblər. Bu zaman Nuru Nuriyevin artıq həlak olduğu müəyyənləşib. Onun meydi ərazidən çıxarılıb. Minaya düşən Elnur Həşimov hər iki ayağını itirib. Polislər onu ərazidən çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Qeyd edilib ki, bugün minaya düşərək həyatını itirən Nuru Nuriyev hələ fevral ayında işğaldan azad olunmuş əraziyə keçməyə cəhd göstərərkən polis əməkdaşları tərəfindən saxlanılıb və inzibati qaydada 30 sutka həbs edilmişdi.